Hə dostlar, indi sizə maraqlı bir, əyləncəli bir video çəkirəm. Deməli, bu gördüyünüz, bunlar nədir? İndi yəqin kənddə yaşayanlar, əkib becərənlər bildi. Şəhərdə heç vaxt bunu bu cür formada görməyənlər isə deyim ki, bunlar xiyardır. Yəni, adi, gündəlik, mətbəxtdə, məişətdə istifadə elədiyimiz xiyarlardır. Sadəcə olaraq bu xiyarlar son anacan saxlanılıb, tağda və yetişib. Tam yetişmiş xiyardır. Bu xiyarları bu cür vəziyyətdə, yəni biz yeməkdə istifadə eləmirik. Bu uşaqlara da göstərin. Bax, onlar sizə videonu təqdim edəcəklər. Oruc, Zeynəb, Şəbnəm, Ayxan. Bu da videomuzun qəhrəmanı Gülnaz. Onun üçün biz bugün bir oyuncaq düzəldəcəyik. Yəni keçmişdə biz balaca olanda, indi mənim 40-a yaxın yaşım var. Biz balaca olanda nə telefon var idi, nə smartfonlar var idi, cürbəcür yeni texnologiyalar yox idi. Biz də kənd uşaqları ancaq oyuncaq müxtəlif fantaziyamızı işə salıb cürbəcür oyuncaqlar hazırlayırdıq. Siz təsəvvür edin ki, fantaziyamız o qədər güclü idi ki, bu cür xiyardan da özümüz üçün oyuncaq hazırlayırdıq. Necəsini? İndi Ayxan göstərəcək sizə. Bax, bir nümunə var burada. Bax. Bu uzunqulaqdır. Eşşək. Bu necə hazırlanır? İndi sizə Ayxan göstərəcək, amma o video çəkməmişdən qabaq bir dənə də faktı deyim ki sizə. Yəni xiyarı bu cür vəziyyətə gətirmək onun üçün lazımdır ki, toxum almaq üçün xiyar bu vəziyyətə gətirilir, saxlanılır. Bunun toxumları alınır. Bəzi ucqar dağ rayonları var ki, indi mən biləndə, məsələn, Qusarda bu cür xiyarı yetişmiş halda, yəni bu cür yeyirlər. Yəni bazara gəldilər ki, sizdə yetişmiş xiyar yoxdur. Yəni bu cür kal, bizim yediyimiz adi xiyar, ola da kal yetişməyib. Neysə, uzun sözün qısası, hər kəs bir uşaqla xiyar alsın. Ayxan, sən ən böyüyün olsun, ha? Sən Ətli ətli canlı olsun. Ət. Neyiz, kalbasa hazırlayacaqsan eşşəkdən sonra. Deməli, bizə nə lazımdır? Bu xiyardan uzunqulaq hazırlanmaq üçün, eşşək hazırlanmaq üçün xiyarın özü, adi çubuqlar və indi göz, bu da uzunqulağın gözləri hazırlamaq üçün daşdan lazım olacaq. Ayxan, sən başda görək necə hazırlayırsan. Hamımızı hazırlayın. Bax, nədir o Ayxan? Birinci nəyi batırırsan? Ayaqlarını. Aha, ayaqlarını batırır. Deməli, bu uzunqulağın ayaqları əvvəldən kəsib hazırlayıb Ayxan. Əla. Aha, uzunqulaq artıq ayaqlarının üstündə durdu. Şəbnəm də hazırlamağa çalışır. Oruc, görək ən yaxşı uzunqulaq kimin olacaq? Gülnaz, sən niyə hazırlamısan, tənbəl? O nədir Ayxan? O nə idi? Uzunqulağın nə idi? Gözləri? Buynuzları. Buynuz? O, uzunqulaqda buynuz olur. Qulaqları olar. Qulaqları. Və son nədir? İndi gözləri. Ayağı. Gözləri necə hazırladın? Nədir ola? Daş, balaca xıncımdışlar. Daşlar. Bəs nəyəsə çatışmır. Əsas uzunqulağın quyruğudur. Sən yaman pis hazırladın quyruğun. Biraz üstdən aşağı quyruğu hə, olsun qalsın. O da quyruğu, antenası. Bax, ən dirbaş Ayxan hazırladı. Artıq Ayxanın uzunqulağı hazırdır. Uzunqulaqdan başqa bir, yəni nəyəsə bilir, bütün heyvanları oxşada bilərsiniz. Dörd ayaq üstündə gəzən keçi, inək. Yəni biz adətən eşşək deyirdik, çünki o daha əyləncəli olurdu. Bax, bu xiyarlar, sarı xiyarlar bizim uşaqlığımızın, yəni 90-cı illər, 85, 86-cı illər, 87-ci illər biz bu cür oynayırdıq. İndiki uşaqlar isə, bax, bu balaca uşaq artıq 2 yaşı olmayıb, ancaq telefonla oynayır. İstəyir ki, telefon görəndə əldən gedir. Nə oldu? Gülnaz, Gülnaz, sən niyə düzəltmirsən oyuncaq? Hazıra nazırsən? Şəbnəm, nə oldu? Biraz qalın çubuq sax, deyil mi? Qulağın sındır ortadan, möhkəmlərindən sal, deyil mi? Vay vay, Oruc, nə oldu? Sənin uzun qulağı ayaqların üstündə öyrənməyəcəkdir. Bıçaqla bax, bıçaqla oynamayın. Bıçaq qoy qırağa. Sənin baxın uzun qulağı, çək baxın, gözdən göz. Zeynəbdən saxlayın.
Deməli, artıq uzun qulaqlar hamısı hazırdır, amma məlum oldu ki, bu uzun qulaq yox, daha çox inəyə oxşuyur. Bax, Ayxan artıq inəyə olanda buynuz olur, uzun qulaq olanda qulaqları. Qulaqları paxlayar. Otla töküb babana. Əla, indi baxaq, Gülnaz sinin nənəsi düzəldib. Ha, bu da juk oxşuyur. İnəkdən çox, elə bir ki, o işığa yığılan juklara oxşuyur. Şəbnəm, sən nə düzəldirsən? Şəbnəm doğuşan düzəldi, belə qulaqlarından doğuşana oxşuyur. Yəni, Zeynəb, sən nə düzəldirsən? Balığa bəndir. Zeynəb düzəldib, nəticə şpaqat açıb. Balıq deyil. Şpaqat açan inəkdi sadəcə. Bu nədir? Orucu inəki isə göyə oturub. İtdi, oturub. Amma gözləri yoxdur, çünki vaxt çatmadı. Vaxt çatmayıb, gözlərini çatmayıb. Deməli, belə gördünüz ki, bax, kənddə uşaqlar necə əvvəllər əylənirdi, əyləncəli oyunlar oynayırdı, bir-birini oynayırdılar. Amma indi isə belə oyunlar yoxdur. Və xiyardan müxtəlif heyvanlar düzəltdik biz. Ayxan, Oruc, Şəbnəm, Gülnaz və Zeynəb. Çox sağ olun uşaqlar. Tamaşaçılarımıza, bizi izləyənlərə nə deyirsiniz? Abone olmayı da unutmayın. Növbəti. Ayxan, bir dənə bu bladan bu var ha. Biz belə düzəldirdik. Sonra bunu inək olanda burada altda 4 dənə də balaca çubuq qoyurduq. Məmələri. O da olurdu məmələri inəyin süd sağmaq üçün. Bax belə işlər var. Xırda çubuq. Yəni fantaziyanızı işə salıb daha maraqlı cürbəcür oyunlar oynamaq olar. Bu qədər. Bir dənə məmələrini eləyirəm. Birin böl bu xiyarlardan Ayxan. Bir dənəsini böl. Baxsınlar, bax, xiyar olduğu bilin. Gət, gəl bura. Bu sarı xiyarı, bunu. Hansı deyil o? Ha, o mənim iç. Böl onu, bıçağını, tən ortadan kəs. Baxın. Hər hən kəs ortadan. Aç, içinə baxaq. Bax, bu xiyarlar əslində... Bunlar toxum almaq üçün saxlanılan xiyardır. Yemiş kimi dilimləyib də yemək olar. Afiyet şəkər olsun. Videomuz burada başa çatır. Sağ olun. Baxdan sonra da açır. Bu isə həminkini içir. O da ki, inəyin məməli. Baxın. Qoy baxın yerə, qoy yerə. Bu isə artıq yox. İnəyin məməli tən ortasında oldu ki. Neysə. Bu inəyin mağazına kimi yemək olar. Şimdi.